Mənim odlar diyarımda yel əsibdir qoz tökülür, Məmmədəmin Rəsulzadə heykəlindən toz tökülür. May ayında narkotik ittihamı ilə həbs edilmiş meyxanaçı Cavid Babaşov şərləndiyini deyir. O, Azərbaycan Cumhuriyyətinin qurucularından Məhəmməd Əmin Rəsulzadə haqqında meyxananın müəllifi və Cavid Sumqayıtlı kimi tanınır. Azadlıq radiosuna danışan meyxanaçının qardaşı Telman Babaşov deyir ki, mayın 15-dən həbsdə olan qardaşı ilə cəmi 2 dəfə danışa bilib. Onun sözlərinə görə qardaşının hələ də vəkili yoxdur. Qardaşı əlavə edib ki, meyxanaçının ara sıra narkotikdən istifadə etdiyi vaxtlar olub, amma narkotik satışının ona aidiyyatı yoxdur. Cavid Babaşov Cinayət Məcəlləsinin satış məqsədi ilə külli miqdarda narkotik əldə etmə, daşıma, saxlama maddəsindən ittiham olunur. Bu ilin mayında Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılarkən ondan 206 qram heroin və elektron tərəzi aşkarlandığı iddia olunur. Sosial şəbəkələrdə Babaşovun Rəsulzadə haqqında 2016-cı ildə oxuduğu meyxanasına görə cəzalandırılması barədə fikirlər yayılıb. Daxili İşlər Nazirliyi isə bu iddiaları təkzib edib. Meyxanaçı təqsirli bilinərsə, o 5 ildən 12 ilə qədər azadlıqdan məhrum ediləcək.